Siz özünüzü şad hesab edirsinizmi? Və şad hesab edirsinizsə, uşaqlıq ovqatını dilinizə hansı sözlərlə, kəlmələrlə gətirərdiniz? Deyim ki, mən özümü şad hesab edirəm. Yəqin ki, düzgün çıxmaz. Bizim məmləkətdə bir günləri mən belə hesab edirəm. Heç kim özünü şad hesab edə bilməz. Lakin sizə təşəkkür edirəm ki, məni yada salmışsınız. Və təşəkkür edirəm sizə ki, siz bir günləri mənə imkan yaradmışsınız ki, bizim tamaşaçılar əgər darıxıblarsa mənim üçün, məni görsünlər. Adamlardan bəzən belə şeylər də soruşurlar. Özünüzün hesab edirsiniz. Adı bir Azərbaycan evladı. Azərbaycan xalqının evladı. Mən həmişə belə hesab etmişim. Sizin son müsahibəniz yadımda olur. Bu müsahibədə mənim təsəvvürümdə siz son dərəcə ağlı bir adam kimi qalmışsınız. Buna görə söhbətimiz bir balaca təsəvvür tərəfə yönəltmək istəyirəm. Buyur, Daosizm təlimindən münasibət necədir? Yəni, yaxından mı tanışsınız? Tanışım. Burada təbiətin beş başlanğıcına gəlsək, deməli, sudur, otdur, metaldır, ağacdır, torpaqdır. Və bunların hər birinin təbiəti var. Su aşağı axır, ağac əyilir və düzəlir, metal təzyiq altında deformasiya edir, od yanır və yuxarı qalxır. Bu prosesi cəmiyyətə tətbiq eləsək, gəlin balaca bir fantaziya yaparaq. Təsəvvür edək ki, təlqin etdiklə nə alınır? Yəni biz yuxarı, od kimi yuxarı, yanıb yuxarı qalxırıqmı? Su kimi axıb aşağı inirikmi? Ağac kimi əyilib düzəlirikmi? Və hər dəfə saxladığımız dad ləzzət nədən ibarət olur? Siz ümumilikdə deyirsiniz bunu cəmiyyətdən, xalqdan, yoxsa fərdlərdən? Əvvəl gəlin ümumilikdə cəmiyyətlərdən danışaq. Sonra bir balaca fərdləşdirək məsələlər. Çünki bizim sonrakı söhbətimiz bundan çox asılı olacaq. Mən sizə bir söz deyim. Biz deyə bilmərik ki, bütün cəmiyyəti bir günləri suya bənzədə bilərik. Və yaxud bütün cəmiyyəti bir günləri oda bənzədə bilərik. Cəmiyyətin bir qismi suda, bir qismi oddur, bir qismi torpaqdır. Burada ümumiləşdirmək olmaz. Belə təbiətin beş başlanğıcının təbiətindən danışanda, burada yanan və yuxarı qalxanın dadının acı olduğu deyilir. Axan və aşağı inən suyun doğurduğu şordur. Torpaqdan söhbət gedirsə, torpağın əkdiyi və ərsiyə gətirdiyi şirindir. Və çox qəribədir ki, bunların içərisində bir əyilən və düzələn də var ki, bu ağacdır. Və mən kütləni daha çox ağaca bənzədirəm. Çünki əyilmək və düzəlmək ağacın təbiətindədir. Və bir qayda olaraq onun getirdiyi bəhərin dadı. Sizcə necədir bu dad? Mən kütlə deməzdim. Əgər biz bir günlər Azərbaycandan danışırıq, mən kütlə deməzdim. Onu kütləvi işləyənlər var. Sözsüz ki, bir günlər Azərbaycan millətini kütlə kimi görmək istəyənlər çoxdurlar. Və deyərdim ki, bizim bir günləri rəsmi siyasətimiz əlindən gələn eləyir ki, bu milləti kütləyə çevirsin. Amma mən onu deməzdim. Mən deməzdim ki, bir günlər Azərbaycan milləti kütləyə çevirilir. Azərbaycan milləti çox qürurludur. Həddindən artıq. Mən millətimə çox böyük hörmət bəsləyirəm. Çox böyük hörmət bəsləyirəm. Və bunu elə-belə bu pafosa görə demirəm. Mən həmişə səmimi olmuşam. Və mən millətimin önündə başlayıram. Və həmişə də əymişəm. Hər halda əylən və düzələn cisimlərin təbiətinin ortaya qoyduğu da turşdur. Və əgər biz əylən və düzələndən danışırıqsa, istərsiniz ortaya çıxan son nəticənin daddan söhbət gelir. Turş olduğunu qəbul eləməliyik. Daosizm bunu qəbul edir. Daosizm qəbul edir. Biz bir günlər Azərbaycan mühitindən danışırıq. Və istəyirik daosizmin deməli o nətər deyərlər, daosizmdə olan dəyərləri bir günləri müqayisə edək bizim cəmiyyətimizlə, bizim kütlə ilə. Mən ona görə deyirəm ki, biz burada bir mənalı cavab verə bilmərik. Dao yol deməkdir. Bugün Layla xanımın yolu necədir, haradır və ümumiyyətlə bu yolu, bu yola bir balaca tərif verərdiniz mi? Yolu haradır? Mən həmişə demişəm və indi də deyirəm ki, əgər insani nöqtəyi nəzərdən baxsaq, əgər bir insana şəxsiyyət kimi baxsaq,
onda insanın həyatının mənası doğrudan da onun kamilləşməyindədir. Onun daxil aləmindədir. Bu daha da mənim daxil aləmimə yaxındır və yəqin ki, bu da mənim xətti dəstimdir həyatda. O ki, qaldı siz mənim cəmiyyətdə roluma baxsanız və siyasətdə roluma baxsanız, orada da siyasi yolu bilirsiniz nədir? Nə deyim də sizə? Bəzilər siyasi yolu bir vəzifə naminə və yaxud da vəzifəyə gəlib ayrı bir maddi imkanlar naminə çoxları belə baxırlar siyasətə. Lakin mən öz həyatımla, öz hərəkətlərimlə göstərdim ki, vəzifə mənim üçün heç də heç bir rol oynamır. Siz bilirsiniz ki, mən özüm təkidlə istifaya getmişəm. Niyə görə? Mənim üçün əsas mənim əqidəmdir. Və mən əqidəmi heç kimə qurban verəsi deyirəm. Nə vəzifəyə, nə ali məqsədlərə, nə siyasətə. Siyasət, mən indi bu siyasi yolu tutmuşam və əgər mən bu yolu tutmuşam, mən bütöv adamam və bu yolu axıracan gedəcəyəm. Yarımçılıq çıxan deyiləm bu yoldan. Nə qədər ömrüm var, o qədər də mən siyasətdə olacaqam və bu yolu axıra vuracaqam. Siyasət birisi, əgər belə məcazi mənada desək, marafondur. Siz bilirsiniz ki, yürüş, uzaq məsafəyə yürüş marafondur. Yaxın məsafəyə yürüş sprintdir. Əgər yaxın məsafəyə yürüşdə bəzi siyasətçilər onu belə başa düşürlər. Sürət, tələskənlik, cərdlik çox böyük rol oynursa, bu çox böyük marafon yolunda, siyasi yolunda ən əsas amil dözümlükdir və səbirdir. Dözümlük və səbir bu yolda nəticə etibarilə ən əsas amildir. Və mən bir günləri həmən bu yolu seçmişəm. Bu uzun, keşməkeşli, ağırlı, təlatümlü bir yolu. Və bu yolu axıraca vurmalıyam. Yolun axırı haradadır? Hara gedirsiniz? Mən heç vaxt deməmişəm ki, mən prezident olmaq istəyirəm. Amma həyat belə getirdi ki, ümumiyyətlə, mənim bu fikrimdə deyildi. Siz bilirsiniz ki, mən siyasətə 90-cı illərdə başlamışam. Bu mənim siyasətə giriş qapım. Yanvar hadisələrindən başlanıb. Və onda heç mən siyasətçi kimi çıxış etmirdim. Onda mən adi bir Azərbaycanın vətənpərvər bir insanı kimi, vicdanlı bir insanı kimi çıxış edirdim. Sonra belə getirdi həyat ki, mən gördüm ki, bəzi məqsədlərə nail olmaq üçün, Azərbaycanın məqsədlərindən danışıram, mən öz şəxsi məqsədlərimdən danışmıram. Gərək mən yolumu siyasətlə bağlayım. Mən belə düşünürəm ki, mən Azərbaycan siyasətinə demirəm ki, qabiliyyətim çox yüksəkdir və yaxud mən hamısından üstünəm, mən həmişə belə şeylərdən uzaq olmuşam. Amma bir günləri Azərbaycan siyasətini arenasına baxsaq, mən görürəm ki, mənim də orada öz yolum var və öz yerim var. Və bu yer heç də digərlərindən aşağı pedestalda deyil. İkinci adam olanda, bilirsiniz ki, mənim Heydər Əliyev, onda Moskvadan deməli, o mənə təklif etdi ki, mən qayıdım Azərbaycana və burada dövlət katibi vəzifəsini tutdum. Mən çox tərəddüd edirdim bu vəzifəni tutmaq üçün. Çox tərəddüd edirdim. Hətta bizim onda Heydər Əliyevlə söhbətimiz oldu və mən dedim, bilirsiniz, mən sizə nə istəyirsiniz, yenə də köməkliyimi əsirgəməyəcəyim. Ancaq vəzifə mənə lazım deyil. Nədənsə ehtiyat edirdim vəzifədə. Mən gördüm ki, ikinci adam ola-ola siz öz kursunu həyata keçirə bilməzsiniz. Azərbaycanda bu günləri hər şey birinci adamdan asılıdır. Pistir, yaxşıdır, amma bu belədir. Yalnız prezident bir günləri Azərbaycanın kursunu seçə bilər. Yalnız birinci adam, dövlət başçısı
Azərbaycanda hansısa islahatları keçirə bilər. Hər halda bir günləri Azərbaycanın, və mənə belə gəlir ki, çox hələ belə dövr belə olacaq ki, birinci adamdan Azərbaycanın kursu, Azərbaycanın inkişafı, Azərbaycanın gələcəyi asılı olacaq. Və bu baxımdan mən belə düşünürəm ki, mən artıq öz kursumu seçmişəm və əgər Allahın qisməti olsa, mən prezident seçkilərimdə öz namizədimi irəli sürəcəyim. İncilə gəlib çıxdıq. İncil deyir ki, nə vaxtsa birincilər sonuncu, sonuncular birinci olacaqlar. Çünki seçilmişlər az, dəvətlilər çoxdur. Siz birinci olmaq iddiasındasınız. Bir sözü ilə yəni iddia. Və iddiaçılardan biri kimi Azərbaycanın gələcəyində birinci adam kimi oynaya biləcəyiniz rolun effektinə daha çox inanırsınız. Necə bilirsiniz, birinci adamı geridə qalan sonuncular məhz onun qadın olduğuna görə Azərbaycan kimi dövlətdə tam ürəklə dəstəkləyəcəklərmi? Biz İsveçrədə yaşamırıq. Başa düşürəm, amma siz baxın, şərqə burada çox prezidentlər var. Hindistana baxın, orada da prezident var. Burada, nə, bugün, bugünkü günə baxaq. Həmən bu Nəzər Puhutu, İndira Gandhi, Tansu Çillər, biz də Türkik, Türk, Azəri Türkiyik. Belə ki, mən bir dəfə demişdim bunu və yenə də deyirəm ki, mən siyasətçiyə cinsi nöqtəyi nəzərdən baxmıram. Bunun heç bir rolu yoxdur siyasətdə. Siyasətçi ayrı bir məfhumdur. Burada qadın kişi söhbəti ola bilməz. Bir də ki, bilirsiniz, kişiləri də gördük də. Bəzi kişiləri də gördük. İncildə başqa bir müddəada var. İsa Peyğəmbərin fikridir bu. Aranızda ən böyük olan qulunuz olacaq. Yəni, siz qəbul eləmişsinizmi postulatı ki, siz ən böyük olmaqla əslində qul olmağa razılıq verirsiniz? Bunu mən nəyə ki qəbul etmişəm, bu həmişə mənim fikrim belə olur. Qadın və qul, bunlar tamamilə ayrı-ayrı təbiyyətdir. Yox, qadın və qul yox, siyasətçi və qul. Siyasətçi öz xalqının quludur. Qadınla qutaraq. Qadınla qutaraq. Qadınla qutaraq. Siz dediniz ki, bəzi kişiləri görmüşsünüz siyasətdə. Yox, mən indi də görürəm onları. Görmüşəm, yox, hələ indi də görürəm. Və etiraf edirsiniz ki, kişilər olar. Siz indi dediniz ki, siyasətdə kişi qadın qəbul edirsiniz. Yox, siz əgər bu mövzunu qaldırırsınızsa, mən ona görə sizə o cinsi nöqtəyi nəzərdən deyib ki, kişiləri də görürəm. Niyə getdiniz dövlət qadını postuma? Siz mənim ərizəmi oxumusunuz? Oxumuşam. Orada hər şey yazılıb. Amma mənə elə gəlir ki, hər şey yazılıb. Hər şey yazılıb. Hər şey yazılıb. Kifayət qədər umum yazılıb. Yox, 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 yox. Çox konkret yazılıb. Adlar çəkilməyib, amma çox konkret yazılıb. Aha, söhbət adlardan gəlir. Mirşan bəy, mən o qədər sizdə təsəvvür yaradıram ki, qeyri ciddi adamım ki, mən siyasətçi kimi adlar çəkə bilərəm. Yox, siyasətçi kimi adlar çəkməyinizi istəməzdim ki. Bəli. Və mən istəmirəm ki, Lalə Şövkət Hacıyev uzun müddətdə fasilədən sonra ötürdü qeyri sınavla eləməsin. Sadəcə olaraq, bugün mən Azərbaycan orta tamaşaçısının marağını nəzərə alıram. Bəli. Və mən bilirəm ki, onlar 6 illik fasilədən sonra Rəçmiş Lalə xanımın hansısa bu onda siz götürün, mənim ərizəmi oxuyun bu, və tamaşaçılar hər şeyi başa düşərlər. Aynen. Azərbaycanın prezidenti Heydər Əliyev Lalə Şövkət Hacıyevanı istifaya göndərdi demək düzgündür. Yoxsa Lalə Şövkət Hacıyeva istifa verdi demək mümkündür. Təkidlə istifa verdi. Nəinki istifa verdi. Mənim başımın üstündə Allah var. Və Heydər Əliyev bir ay mənim istifamı qəbul etmirdi. Mən təkidlə istifaya getdim və dedim ki, bu komanda ilə, komanda da məsələsi deyildi. Deyim ki, bəli, indi bu komanda ilə mən işləyə bilmərəm, digər komanda olsun. Yox, bu məsələ deyildi. Mən gördüm ki, yol ayrı yol seçilib. Mən bu yolun yolçusu deyiləm. Bir günləri siz gördüyünüzü mən 5 il bundan qabaq görmüşdüm. Və onları hamısını yazmışdım ki, vaxt gələcək, bunları siz hamınızı görəcəksiniz. Olmaz. Falstart söhbəti var. Start düzgün götürülməmişdi. Və heç vaxt düzgün finişə gələ bilməzdik. Mən görəndə ki, bu yol ayrı yoldur. Mən dedim ki, mən bu yolun yolçusu deyiləm. O ki, qaldı mənim
BMT-yə səfir getməməyimdən. O da ondan asılı idi ki, əgər mən bu siyasəti qəbul etmirəmsə, mən nətər bu siyasətin vəkili ola bilərəm? Səfir nə deməkdir? Daxili siyasətin vəkili, xaricdə vəkili. Mən başa düşürəm ki, mən öz kariyerəmi qurban verdim. Həm Moskvada bir dəfə qurban verdim. Burada da mənim vəzifəm işte, aşağı səviyyədə deyildi. İkinci dəfə qurban verdim. Amma burada əqidə söhbəti var. Nə vaxt anladınız ki, Heydər Əliyevin komandasının yaxud Heydər Əliyevin özünün seçdiyi yol sizin seçdiyiniz və ya niyyət edib gəldiyiniz yol deyil? Konkret hansı fakt buna dəstavizi verir, əsas verir? Çox faktlar. O bir fakt deyildi. Bir sıra faktlar idilər. Bir sıra? Bir sıra. Sıranın birincisi hansıydı da? Orada bizim çox mübahisəli məsələlərimiz var idi. Neftlə bağlı idi. Qış kampaniyası ilə bağlı idi. Və mən yenə də deyirəm, bu mübahisəli məsələlər məhz Heydər Əliyevlə deyildi, onun ətrafı iləndir. Və mən görəndə ki, Heydər Əliyev məni müdafiə etmir və bu ətrafını müdafiə edir. Amma bu ətrafı bu işlərlə məşğuldurlar və bu işlərin banisidirlər. Bu işlərin rəhbəri idilərsə, onda mən dedim ki, biz bir yerdə işləyə bilmərik, bu komanda deyil, artıq komanda deyil. Mən bir adıma bir vaxtlar bizim mətbəxlərimizdə son dərəcə müxtəlif olan bir şair. Bəli. Lalə xanım Azərbaycanın Milli Məclisinin sədri ilə yola gedir. Olub belə şey. Bu Milli Məclisinin sədri Rəsul Quliyevdir. Bəli. Niyə yola getmirdiniz siz? Yəni, artıq konkret adları mən çəkirəm. Siz çəkin çox yaxşı. Mən bilirəm ki, bu sualı siz mənə verəcəksiniz. Bizim çox mübahisəmiz olub. Rəsul Quliyevlə. Onda o parlamentin sədri deyildi. Və indi sizə birdən də sirr açım. Heydər Əliyev çox istəyirdi ki, parlamentin sədri mən olam o vaxtı. Və bu söhbət üçümüzün arasında olub. Heydər Əliyev, mən və Rəsul Quliyev oturmuşdu orada. Və mən bundan imtina etdim. Niyə görə? Mənim həyatımın ən böyük bəlkəm belə bir çətinliyə getirən səbəbi ondan ibarətdir ki, mən həmişə öz sözümün qulu olmuşam. Əgər mən olur bundan qabaq bir söz demişəmsə, o sözümün qiyməti həmişə durur, başa düşürsünüz. Və mən nə vaxtsa demişdim ki, Mütəlibov vaxtında seçilən parlament qeyri-legitimdir. Bunu mən demişdim. Və mən o da yedələri başa saldım ki, mən bu sözü demişəm, əgər mən bu sözü demişəm, bu söz dərc olunub ki, mən demişəm, hey, Mütəlibovun parlamentini qeyri-legitim saymışamsa, mən nə tər bir günləri gedib o parlamentin böyüyü sədri ola bilər. Onda Mədələcik mənə irad tutdu ki, nə olar, demişsiniz, demişsiniz, indi hər sözə dair belə ciddi baxmazlar, dedim, yox, mən bu sözü demişəm, mən həmişə tarixin güzgüsünə baxıram. Mən əgər bu sözü demişəm, mən onun quluyam. Və ona görə mən parlamentin sədri ola bilmərəm. Bu üçümüzün arasında olan söhbət olur. Ondan sonra Rəsul bəy dedi ki, onda bəlkə mən onun sədrinin bu problem deyil, amma mən imtina edirəm sədrlikdən. Rəsul bəy özü dedi ki, mən... Bəli, belə bir söhbətdir. Rəsul bəy özü də deməsə, belə bir alındı. Belə olmadı. Amma Rəsul Quliyevlə sizin fikir ayrılığınızın yəqin ki, prinsipial birbaşa müqəddəratı səbəbləri də var idi. Çünki ola bilməz ki... O vaxt biz ayrı-ayrı düşüncəli bir insan idik. Rəsul Quliyevin əqidəsi ilə mənim əqidəm tam zidd idi. Başa düşürsünüz. O bir sözü deyəndə, o deyəndə ki, bu qaradır, mənə belə gəldi ki, bu ağdır. Bizim əqidələrimiz çox fərqli idi. Mən o vaxtdan danışıram. Və əgər biz bir mövzudan danışırdıqsa ki, bu neft məsələsində mən deyirdim, belə olmalıdır, bunlar deyirlər, belə olmalıdır, həmişə ziddiyyət yaranırdı bizim aramızda. Axırıncı yadınızdadır mübahisəli bir çörək məsələsi çıxdı, mən onda çıxış elədim və Rəsul Bey ilə onda mübahisəmiz oldu, televiziyada göstərdilər. Sizin yadınızdadır çörəyin qiymətlərini artırdılar, indeksasiya eləməmiş. Cəmaat nə vəziyyətində qalmalıydı, o qədər qaçqın var idi.
Və biz həmişə ziddiyyətli idik. Ziddiyyətli bir mövqə varımız idi. Aramızda əqidəmiz də bir-birimizə sözsüz ki, ziddiyyət təşkil edirdi. Amma sonradan yaxınlaşma baş verdi. Yox, sonradan yaxınlaşma... Mən sonra deyəndə bu 98-ci nəzər tuturam. Gəni, belə danışaq. Mən istifaya getdim. Gəldi belə bir mərhələyə çatdı ki, bu istifaya getməklə mən, Heydər Əliyevin bilirsiniz ki, çox səmimi silahdaş olmuş. Bir var ki, elə belə silahdaş olasan, bəli. Mən bu insana çox inanmışam, həddindən artıq çox inanmışam. Mən 4 il onu müdafiə etmişəm. Ən ağır günlərində müdafiə etmişəm. İndi yamaqlıq eləyirlər, indi Heydər Əliyevə bu yamaqlıq lazım deyir, indi müdafiə eləyirlər onu, indi məddaxlıq eləyirlər. İndi Heydər Əliyev dövlət başçısıdır. Ona bunlar hamısı yamaqlıqdır. Onda mən doğrudan da istəmişəm ona dayaq olam. Ən onun ağır günlərində, tək başına mən çox şeylər eləmişəm. Onu deməzlər, mən üzr istəyirəm, adam elədiyini deməz. Amma indi açıq söhbətdir deyirəm və mən çox sarsıldım. Ona görə ki, mən inanmırdım ki, Heydər Əliyev bizim ikimizin arasında olan Azərbaycanın inkişaf yolunu, biz çox oynayan fikir mübadiləsi apardı bu 4 ildə və hansısa bir orta məcraya gəlmişik. Azərbaycanın inkişafına dair, Azərbaycanın siyasətinə dair, hətta Azərbaycanın mədəniyyətinə dair bizim çox söhbətlərimiz olub bu barədə. Və onda mən gördüm ki, bizim fikir birliyimiz var, əqidə birliyimiz var. Və ona görə mən onu müdafiə edirdim və istəyirdim ki, bu gəlsin və Azərbaycana başçılıq etsin. Çox bir tez zamanda, 4-5 ay hakimiyyətə gələndən sonra mən gördüm ki, yox, artıq Heydər Əliyev digər komandanı daha da üstün tutur və onda mən fikirləşdim ki, ya bu yol seçilməlidir, ya digər yol seçilməlidir. Heydər Əliyev özü o yolu seçdi. O yolu seçəndən sonra mən orada, o komandada qala bilməzdim. O ki, qaldı Rəsul Quliyevə. Bundan sonra biz ayrıldıq və 96-da gedir Rəsul Quliyev getdi də. Bu üç ildən mən bir söz danışmışam. Rəsul Quliyevdən siz bilirsiniz ki, onda bizim Liberal Press qəzeti çıxırdı. Bir dəfə də olsun, bir dəfə də olsun Rəsul Quliyevin adı çəkilməmişdi o qəzetdə. Və Rəsul Quliyev heç yəndə mənim adımı çəkmirdi. İyun ayından başlamış, avqust ayına cəm bir də gördüm ki, mənə hər tərəfdən zənglər başladılar, hətta ixtar tərəfdən də zənglər başladılar ki, Lalə xanım, bəs siz, onda yadınızdadır ki, sizin mübahisələriniz olub Rəsul Quliyevlə. Biz çox xahiş edirik bu saat sizdən ki, siz televiziyaya çıxıb, Astıqvaya çıxıb bunları səsləndirəsiniz. O vaxt ki, deməli, sizin narazılığınızı. Hətta evə də adam göndərdilər. Ki, bunu eləməlisiniz. Mən heç kimə borcu deyirəm ki, nəsə eləyən, mən çox müstəqil bir insanam və mən bunu eləməyəcəyim. Niyə görə? Mən nə lazımdır? Həm Rəsul Quliyevin üzünə demişəm, həm Heydər Əliyevin üzünə demişəm. Bir günləri Rəsul Quliyev gedəndən sonra onun arxasınca danışmağı mən özümə rəva bilmirəm. Ümumiyyətlə mənim bu təbiətimə ziddir. Kimisə arxasınca danışmaq. Belə ki, yıxılan baltalamazdır. Mənim yadımdadır, bir ay burada zənglər deyamırdılar. Daim nələr mənə vəd olunmurdu. Ki, tək çıxasız televiziyə, bir saat verək sizə, siz Rəsul Quliyevdən danışasız, dedim, yox. O qədər də mənə belə ucuzlaşdırmayın. Bu mümkün olan şey deyil. Və ondan sonra bizim Rəsul Quliyevlə telefon söhbətimiz oldu. Əgər təmiz söhbətdir, görürsünüz, bütün təfərrüatı ilə sizə danışıram. Yaxşı söhbət oldu. İndi harada o düzgün özünə aparmamışdı, o etiraf etdi. Harada bəlkə mən biraz düzgün özümə aparmamışam, mənə etiraf etdim. Və çox belə səmimi söhbətimiz oldu. Səmimi söhbətimiz oldu və o xahiş elədi ki, bu beşlər məsələsi ortaya düşəndə ki, mən deməli bu ittifaqda olam. Ondan qabaq mənim yanıma bəzi siyasətçilər də gəlmişdilər, müxalifət partiyalardan. Və onlar xahiş elədilər ki,
Yəni bu sisunun yaranması üçün, təmənnü qoymaq üçün bu beşlidir gəlir, bu saat birlikdə olsun. Mən sizə deyim, bu mənim üçün asan deyildi. Heç də asan deyildi. Mən bir ay tərəddüd edirdim. Amma sonra mən bir qənaətə gəldim ki, əgər bir günləri biz Azərbaycanın mənafeyindən danışırıqsa, xalqın mənafeyindən danışırıqsa, onda biz şəxsi məsələləri hamısını bir qırağa qoyub birləşməliyik. Ona görə ki, bir günləri bu xalqın sifarişiydi. Xalqın sifarişiydi. Mən getdim, deməli, bu koalisiyaya. Bu o demək deyil ki, biz birləşdik, biz hamımız bir-birimizə rəqibik. Amma seçkilər uğrunda mübarizədə biz belə bir ittifaq yaratdıq. Bu yaxınlara da yanvarda biz axır ki, Rasul Quliyevlə görüşdük. Mən Londonda idim, öz evladımın yanında idim. Və o zəng elədi Londona ki, biz görüşmək istəyirik sizinlə. Mən gəlirəm Londona, xahiş edirəm, biz oturaq söhbət edək. Bizim orada bir üç gün biz söhbət elədik, çox böyük söhbətlərimiz oldu. Lakin yenə də bu söhbətlərin çoxu 93-cü ilə aid idi. Bəzi şeyləri mən aydınlaşdırmaq istəyirdim özüm üçün və bəzi şeyləri o mənim üçün açdı. 93-cü ildə nə baş vermişdi və bu məsələlərin başında kim dururdu və nələr var idilər. Çox şey mənim üçün açıldı. Alan Gerbert var. Onun fikri belədir ki, kim neftlə yaşayırsa, neftlə də öləcək. Bəli. Onu dövlətlərə aid edir. Bəli. O dövlətlərə aid edir. Nobel də bu sözü demişdi. Bu mən Gerbert. Bəli, bəli. Nobel tənə bu sözü demişdi. Bugün mənə gəlir ki, Azərbaycan hələlik neftlə yaşayır. Bəli. Hələlik neftlə yaşayır və bu artıq belə bir qənaəti qabaqcadan qəbul etməkdir ki, biz neftlə də ölməyə razılaşırıq. Yəni doğrudanmı Azərbaycan neftlə ölməlidir? Yox, bir günləri biz deyə bilmərik ki, Azərbaycan neftdən ölə bilər. Amma neftin olmağı Azərbaycanda deməzdim ki, bizim üçün böyük belə bir xoşbaxlıqdır. Niyə görə? Əvvəla, neft üzərində qurulan siyasət, biz bilirik ki, neft Venezuelada da olub, bu həcmdən çox olar illik neft verə bilər, ixracatı olub. Biz bilirik ki, həmən bu neft Meksikada da olub və bilirik ki, nə günə düşüblər o ölkələr. Onlarda da xarici investisiyalar var idi, onlarda da xarici konsertlər işləyirdilər və axırda bu ölkələr çox bir vəziyyətə gəlib çıxdılar. Niyə görə? Ona görə ki, siyasəti məhz və bütün iqtisadiyyatı onlar yalnız və yalnız neft üstündə qurmuşdular. Artıq bu günləri birinci bəhrəsini verməkdədir bu neft üstündə qurulan siyasət, iqtisadiyyatda birinci bəhrəsini verməkdədir. Siz bilirsiniz ki, keçən il Azərbaycan 155 milyon dollar itirdi. Neftin deməli, xaricində qiymətin ucuzlaşması üçün. Bir də ki, neft bizim, biz səmərəli bu kartdan istifadə edə bilmədik. Niyə görə? Neft Azərbaycanın əlində çox gözəl bir kart idi və o kartı biz çox gözəl sərf edə bilərdik və istifadə edə bilərdik Qarabağ yolunda. Bu mümkün idi. Amma biz onu istifadə etmədik, bu şansımızı itirdik. Bir günləri artıq bu şans itib və bir günləri neftdən biz heç bir Qarabağ məsələsində heç bir müsbət nəticə əldə edə bilmərik. Artıq bu şansı itirdik. Və mən deməzdim ki, qana getirə bilər, amma hər halda Azərbaycan siyasəti və Azərbaycan iqtisadiyyatı məhz neftlə öz inkişafını bağlaya bilməz. Bu, heç bir səmərə verməyəcək. Xoşbaxtlığın, Azərbaycanın xoşbaxtlığını neftə görmək əlbəttə sadəlövlüdür. Sadəlövlüdür, bəli. İstər siyasi sadəlövlüdür, əgər cəmiyyətə aid eləsə, cəmiyyətin altıq nöqtə sadəlövlüdür, bütün bunlar aidəndir. Çünki xoşbaxtlıq, hələ bayaq daranda çəkdiyim bu yolçular nəzəriyyəsində, yol sərimlərinin nəzəriyyəsində də çox ciddi əhəmiyyətli bir kateqoriyadır. Yəni, xoşbaxtlığın orada 5 halı var. Biri uzun ömürlükdür, biri var dövlətdə sahib olmaqdır, biri sakit ruhdur, biri sağlam bədəndir, bakirəni sevgidir və s. və ilə. Bu nöqtə nəzərdən yanaşanda Azərbaycanda uzun ömürlü var.
76 yaşında Azərbaycanı idarə edən Azərbaycan prezidenti var. Varlı, zəngin adamlar var. Yəqin ki, başa düşdünüz. Mən Eyhanı kimi edirəm. Düzdür, bir balaca problemlər var Bakirə sevgiyə münasibət baxımından. Amma mənə gəlir ki, xoşbaxtlığın 5 halı nəyə gücü varsa Azərbaycanda, Azərbaycan orta hesabdan xoşbaxt dövlətə oxşamalıdır. Amma nə üçün oxşamırlar? Yox. Zənginlərimiz də var, axsaqqalımız da var, əgər belə desək. Amma gəlin həddə baxaq, nə qədər bizim zənginimiz var. Onlar necə zəngin olublar, neyin bahasına zəngin olublar. Və gəlin xalqımıza, millətimizin günə, gücaranına baxaq. Birinci biz bundan başlamalıyıq. Gəlin millətimizə baxaq. Hərdən bir deyirlər ki, bəli, bu millət hələ, bu həyat hələ qismətidir, belə də olmalıydı. Millətdən də çox narazı olanlar var. Mən bizim milləti çox yüksək sanıram. Çox yüksək sanıram, əgər bunda bu qədər dözüm var. Millət 20 min şəhid verib. 20 min şəhid verən millət, siz bilən, öz məqsədlərinə nail ola bilməzmi? Ola bilər. Günlərə baxın, ümumi mənzərəmiz nə gündədir? Ümumi mənzərəyə baxaq, bak, gün Azərbaycana baxırıq, ümumi mənzərə. 20% torpağımız işğal altında. Qarabağımız, demək olar ki, gəlin açığı danışaq, itirilib və unudulur, günü-gündən də unudulur. 20 min şəhid əhlisi, 30 min müharibə əhlili, 2 milyarda qədər mühacirimiz, çörək bulu dalıcın gedən mühacirimiz. 1 milyon qaçqınmaz. İndi gəlin baxaq bunların vəziyyətinə. Bunların müqabilində düz 4% həddindən artıq bir ovuc zəngin bir insanlar. Hansıların bu 4%-in illik hələ rüşvəti, mən ekspertlərim deyirəm ki, o hesabatına görə 2 milyard dollardan 5 milyarda qədərdir. Siz baxın, rəqəmə baxın. Azərbaycanın büdcəsi 600-700 milyondur. Bunların yalnız illik rüşvəti. İndi baxın bu xalqımıza. 1 milyon qaçqınlar ibtidai həyat tərzi sürürlər. Düzdür mü? Onların hələ 350 min uşağı var. Onların nə gələcəyi, bir günlər təhsil olmayan uşağın gələcəyi ola bilməz. Nə sağlamlığı var. Onlar bir çörəyə möhtəcdirlər. Bunların müamiləti, hər şey iqtisadiyyatla bağlıdır. Ayda qaçqınların hərəsinə 4 dolar pul verdik. 4 dolar pul verir dövlət. Bunların müamilətidir. 1 milyon 200 min pensiyaçıyə ayda dövlət 14 dolar verir. Bunun yaşayışına. Müəllim 17 dolar alır. Həkim 22 dolar alır. Tələbə 3 dolar alır. Minimal istehlak büdcəsi insanın minimal tələbatını ödəmək üçün azı bir 100 dollar ayda lazımdır. Azı bir, mən çox demirəm. Siz bu adama 8 dollar verirsiniz, ya 4 dollar verirsiniz, ya 17 dollar verirsiniz. Bu artıq nədir? Mən sizdən soruşuram. Bu millətə qarşı nədir? Mən bilmək istəyirəm. Milləti belə çörəklə imtihana çəkimlər. Görün, nə qədər dözümlü millətdir. Almaniyada fəhlənin bir saatı, işinin əmək haqqı bir saatdir, 50 dollardır. Keçid dövrünü yaşayan Çexiyədə 18 dollardır, bir saat, mən çox dəvirəm. Polşada, çox ağır vəziyyəti var Polşanın, iqtisadi vəziyyəti, orada da bir saatdir, əmək haqqı 5 dollardır. Mən isə bir ailəyə 4 dollar aya verirəm. Bu nə deməkdir? O deməkdir, gedin ölüm. Mən belə başa düşürəm bunu. Və bunun müqabilində də baxaq, ayrı bir bizim bu 4% nə ilə məşğuldur. O günlər hələ 3-4 gün bundan qabaq mənə çox maraqlı bir şəkillər getirmişdilər, foto şəkillər. Orada deməli, axırı 5 ildə tikilən Azərbaycanda villalar. Hər şəkil üstə yazmışdılar ki, bu villanı kim tikilib, hansı məmur tikilib. 2000 villa tikilib. Əgər baxsaq, ümumi xərcinə bu tikilən villaların
4 milyarda yaxındır. Axırıncı dördündə. Və hər villanın üstündə ad var, məmurun adı var. Yaxşı, siz mənə deyin, bu nədir? Mənəviyyatsızlığım, ayıb bilirsiniz, nə dərəcəsidir bu? Axı, hər şeyin bir həddi var da, tamahın da bir həddi var. Bir günləri hakimiyyətdə oturanların tamahının nə mənəvi səddi var, nə də həddi var. Bunlar dayanmırlar. Özdə ki, faktlar açılırlar, korrupsiyada olan faktlar. Deyilirlər, yazılırlar, cinayət açılır, amma cəza yoxdur. İndi siz baxın, bir ölkədə ki, cinayət var və cəza yoxdur. O ölkə hansı cəmiyyət yarada bilər? Hansı dövrəçilikdən bir gün danışmaq olar? Və bunları hamısı təhlil etmək lazımdır. Biz hara gedirik? Qali xanım, maraqlı bir məsələdir ki, sizin bayaqları ağzını çəkdiyiniz istihlak səbətinin bu qilas dökülən cəmaat prezidenti xəstəxanadan qarşılayanda da onun təyyarənin trapından yerə dəyən ayaqlarına, qədəmlərinə qurban kəsəndə də qaçqın toyuna Heydər Əliyev daxil olanda da qurban-qurban dalıcət kəsilir və Azərbaycan prezidentinin ömrünü Allah mənim ömrümdən kəsib bu kişinin ömrünə calasın duaları hesabını uzatmaq istəyən adamlardır və bunlar kifayət qədərdir, bəlkə də kifayətdən də artıqdır. Sizcə, haradadır bu paradoks? Siz onların səmimiliyinə inanırsınız? Mənim onların səmimiliyinə inanmamağa da argumentim yoxdur. Yox, mən soruşuram sizdən niyə görə? Siz onların səmimiliyinə inanırsınız. Brejnevdə gələndə burada qurbanlar kesirdilər. İki Azərbaycanda rəqs edirdilər küçələrdəki. Brejnev 5 dəqiqə keçəcəkdi aeroport yolunda. Onlar mənim çox yaxşı yadımdadır, hafizəmdədir. Yəni bizim xalq o qədər Brejnevi sevirdi ki, hər yanda qurban kesirdi ayağının altında. Hə? Mən soruşuram. Bu nə qədər səmimi idi onda? Ona qalmış olsa Azərbaycanda heç vaxt heç bir rəhbəri ideoloji nöqtə nəzərdən Azərbaycana gətirilmiş rəhbəri səmimi nöqtə nəzərdən sevmiyiblər. Heç vaxt. Onun vəzifəsini sevmiyiblər. Bizdə vəzifəyə pərəstiş var. İnsana pərəstiş yox. Nə üçün Heydər Əliyev ağır vaxtları olandı? Həmən bu 90-cı illərdə, 91-ci illərdə, 92-ci illərdə, 90... Mən onda onun yanında olmuşum. Biz onda yenə dedilər, mən onun silahdaşıydım. Nə üçün bu adamlar yox idi, mən soruşuram. Nə üçün bu şeirlər yox idilər, bu qoyunlar yox idilər. Heydər Əliyev tək idi. Və özü Azadlıq Radiosuna birinci dəfə yadınızdadır 90-cı ildə o Elmira Məhrum, Elmira Rəmrəh qızına müsahibə verəndə dedi ki, mənim ətrafım 95% məni satıb. Amma bir günlər Heydər Əliyevin sağlığında mən tən məsuliyyətlə deyə bilərəm. Onu 99% satıb. Tam məsuliyyətlə deyirəm o bu sözü. Mən bilirsiniz ki, ciddi adamım. Hələ belə bu sözü demərəm. Bir dənə Gülxanı sindromu ilə hamı sözünü bir uza verdilər. Bir dənə askırmaqla bağışlayın, doğru dildə desəm. Heydər Əliyevin qrip olmağı ilə hər şey çox şey açılır. Çox şey açılır. Və bir günləri bu qənaətə gəlirəm ki, ya əgər onda 95%-dir, Heydər Əliyevin satı həm vəzifədədir, həm bu sağ salamətdir, onun 99%-i salıblar. Təsəvvürümüzə gətirib bir nəfər çıxıb ortalığa, laxı belə Lenin fason bir nəfər, proletariyadan qabağına düşür və onlara deyir ki, gedirik qış sarayını götürməyə. Azərbaycanda öz qış sarayı var da və biz bütün varlıların varını dövlətini alırıq, paylırıq sizə. Deyir ki, bu model keçə bilər Azərbaycanda yoxsa yox, keçə bilər. Keçə bilər, bəli, keçə bilər. Bu yaxşıdır yoxsa pisdir? Pisdir, həddindən artıq pisdir. Bu Azərbaycanı doğrudan da faciəyə getirə bilər, amma bu ola bilər. Siz bilirsiniz ki, demagogların dağılacağın çoxları gedirlər. Həmişə tarixdə belə olub. Və bir günləri xalqın belə bir güzaranını görüb, sosial partlayış üçün, ümumiyyətlə sosial partlayış labuddur Azərbaycanda. Belə vəziyyət çox gedə bilməz. Belə bir vəziyyətdə
dövləti, dövlət idarə olunma səviyyəsinə gəlib çıxaracaq hər şey. Və kütlə, onda siz deyirsiniz, kütlə həmən bu demagoqların dalınca gedə bilər. Onlara bahana lazım olacaq. Bahana lazım olacaq. Bu ideologiya da bahana olacaq. Amma gedəcəklər, duracaqlər, ona görə ki, bəziblər. Və bunu başa düşmək lazımdır. Bu ciddi məsələdir. Sizcə, Azərbaycan prezidenti nəyi düzələmiş? Məncə, Azərbaycan prezidenti ümumiyyətlə öz siyasətini düz qurdu. Ümumiyyətlə. Nə o kövrək sabitlik lazımdır, nə də ki, ona cavab bu səviyyədə. Heydər Əliyev çox şeyə nail ola bilərdi. Mən sizə bunu açıq etiraf edirəm. Bəziləri bu saat deyirlər ki, Heydər Əliyev deməli, Qarabağı azad etmək iqtidarında deyil. Heydər Əliyev iqtisadiyyatı inkişafla yolu ilə aparmağa məsər ola bilmir. Heydər Əliyev çox, deməli, elə də açığı danışsaq, indi nə yazılır, nə deyilir. Onlar da elə belə demirlər bunu. Onlar nəticəyə baxırlar ki, nəticə və etibarilə deyirlər ki, bax, bu problem həll olunmayıb, bu problem həll olunmayıb, bu problem həll olunmayıb. Onda hansı siyasətdən danışmaq olar, hansı iqtisadiyyatdan danışmaq olar. Amma mən yenə də onu demək istəyirəm ki, Heydər Əliyev istəsəydi, bütün bu problemləri həll edərdi. İstəsəydi. Doğrumu istəmirəm ki, Heydər Əliyev problemləri həll etməyə? O ayrı yolu seçir. O bu problemləri həll etməyə qadir idi. Qadir idi. Hatta şuurlu şəkildə o ayrı yolu seçdi. İnandırıcı deyil o qədər? Yox, belədir. Siz yan... Siz üçün niyə Heydər Əliyev? Mən özümü qoyuram Heydər Əliyevin yerinə. Azərbaycanın prezidenti yanına. Bəli. Bura olsun. Azərbaycanın prezidenti kimi Azərbaycanın qarşısında duran problemlərin üzləşirəm. Bəli. Və problemləri həll eləmək istəmirəm şüuru şəkildə. Niyə üçün? Deyir sənə üçün. Mən bilirəm ki, bir günləri ordunu yaratmaq üçün, yaxşı ordunu yaratmaq üçün düzdür. Mənə iqtisadiyyatı qaldırmaq lazımdır. Düzdürmü? İqtisadiyyatı qaldırmaq üçün, mən istər-istəməz iqtisadiyyat bir günləri biz güya bazar iqtisadiyyatına keçmişik, amma elə iqtisadiyyat yoxdur, bazar var. Deməli, iqtisadiyyatı qaldırmaq üçün mən doğrudan da bu islahatları aparmalıyam. İslahatlar nə deməkdir? İslahatlar, islahatlar naminə aparılmır. İslahatlar əgər mən aparırım, deməli, mən Azərbaycanda orta təbəqə yaradıram. Düzdür mü? Orta təbəqə məndən asılı deyil, mən prezidentim. Orta təbəqə məndən asılı deyil. Onlar da siyasətdən də asılı deyirlər. Onlar biznesmenlərdirlər və bütün dünyada, demokratik olan dünyada, onlar ən güclü təbəqədir və deyək olar ki, iqtisadın nüvəsidir. Yaxşı. Əgər bunlar məndən asılı olmayacaqlar, yadımdadır bir dəfə Heydər Əliyev elə bu yaxında bağışlayın məni, bu sözü qoyub o digər sözə keçirəm. Çox yaxşı söz dedi. Dedi, mən bilirəm ki, mənim məmurlarım oğurluq eləyirlər. Amma mən bir günləri bunları çıxartsam, onları sonra müxalifətə gedib, belə bir böyük kapitalla mənə müxalif olacaqlar. Hazır demişdiniz, özəyə yəqin ki, bir üç ay, yox, bu seçkidən sonra demişdi, ya seçkidən əvvəl. Mən o sözləri götürüb deməli, özüm üçün qeyd etdim. Bu çox düzgün fikirdir. Bu çox düzgün fikirdir, mən onun nöqtəyi nəzərindən. Heydər Əliyevin ən böyük səhvi ondan ibarət idi ki, o həmişə düşünür ki, öz hakimiyyətini möhkəmləndirsin. Öz hakimiyyəti haqqında düşünür. Dövlət haqqında yox, hakimiyyət haqqında. Və ona gəlir ki, ona belə gəlir ki, ordu olsa, onda bu gücdür, böyük gücdür. O, ordu buna müqavimət göstərə bilər. Ordu üsyan qaldıra bilər. Və s. və s. Və birinci onun düşüncəsi və birinci onun amalı ondan ibarətdir ki, hakimiyyət gərək güclü olsun. Hakimiyyət güclü əldə saxlasın, bu öz əlində saxlasın. Mənə gəlir ki, Heydər Əliyev istəsəydi, o hakimiyyətə əlində saxlayardı. Əgər bu xalqı arxalansaydı, daha da güclü saxlaya bilərdi hakimiyyət əlində. Və dövləti də inkişaf yolunu apara bilərdi. Dadı xanım, Azərbaycan dövlətinin başçısı öz hakimiyyətini möhkəmləndirmək yox. Nə uğrunda mübarizə aparmalıdır? Yox.
Hakimiyyəti möhkəlləndirmək lazımdır mütləq. Amma bu bir mərhələdir. Ondan sonra başlanır dövlət işləri. Bəli, Heydər Əliyev gələndə doğrudan da vəziyyət çox çətin idi. Çox çətin idi. Siz bilirsiniz ki, silahlı, ayrı-ayrı silahlı qüvvələr var idi. Separatizm var idi və s. və s. O məqamda, o dövrdə, o mərhələdə Heydər Əliyev sözsüz ki, gələk öz hakimiyyətini gücləndirəydi. Onda bu əsas məqsəd idi. Lakin sonra gücləndirəndən sonra o gələk mütləq dövlət işləri ilə necə lazımdır məşğul olaydı. Onda gələk iqtisadiyyət ki, inşaf eləydi. Belə ki, ordu yaradaydı. Bəlkə ona elə gəlir, Kərəm gücləndirib qutarmayıb. Neyi? Hakimiyyətini. Bilirsiniz, 5 il niyə verilir hər bir konstitusiyada birinə 5 il? Adətən ya 4 il, ya 5 il prezident dövrü verilir. Ona görə ki, siz bu 5 ildə siz bütün imkanlarınızı göstərə bilərsiniz. Nəyə? Siz doğrudan da nail ola bilərsiniz. Siz öz qabiliyyətinizi göstərə bilərsiniz. Bu 5 ildə. Və vədlərinizi əməl etməlisiniz. Və siz buna görə məsuliyyət daşıyırsınız xalqın önündə. Bunu başa düşmək lazımdır. Azərbaycan millətinin bugün nə qədər bədbaxt hesab eləmək olar? Bütün bu sadaladığımız keyfiyyətlər adamın gözünün qabağında bədbaxt bir millət obrazı yaradır. Bəli, bəli. Mən sizə sadaladım. Rəqəmləri də göstərdim. Bədbaxtlıq. Bir günlər Azərbaycanda 7 min uşaq ölür, siz onu bilirsiniz ki, bu faciədir. Bu yalnız Nigeriyədə olub. Hər 1000 doğulan uşaqdan 35-i ölür, bu nə deməkdir? Hansı millətdən biz bir günlər danışırıq, hansı gələcəkdən danışırıq? Hansı islahatlar, kim üçün bu islahatları eləyirik? Kim üçün inkişaf yolunu seçirik? Gəlin, düşünək də biz deyinirik. Biz doğrudan bərbət vəziyyətdəyik. Amma heç kim bunu düşünmək istəmir. Mən bildiyimə görə yaxşı axtıma vəsiləyirsiniz. Nəyəm bilirsiniz? Bələddir. Nə vaxt almışsınız sürücülə vəsiləyəsini? 16 yaşında. 16 yaşında. Sürücü olmaq asan var. Deməzdim ki, çox asandır. Amma sürücü olmadan əvvəl gələk elə maşında biraz biləsin də, karbüratör aradadır, onları çarxı dəyişdirə biləsin. Yəqin ki, sürücülük vəsiləsi alanda hansısa keyfiyyətlər tələb olunur. Mən sürücülük bacarmıram, vəsiləm də yoxdur, maşınım da yoxdur, ona görə soruşur. Bəli, bəli. Nələr tələb olunur sürücülük vəsiləsi? Birinci reaksiya olmalıdır. Hər halda avtomobil idarə etməklə müqayisədə dövlət idarə etmək yəqin ki, biraz çətin olar, yox? Sözsüz. Və nəzərə alaq ki, Azərbaycan millətini biz bədbaxt hesab elədik, bir qalcından qabaq. Bəli. Və təsəvvürümüzə gətirək ki, bədbaxtı texniki dilə çevirsək, bu olur nasaz. Bəli. Son dərəcə nasaz. Son dərəcə nasaz bir dövlət maşınını idarə etməyə siz iddiaçısınız. İddiaçıyım. Və qabaqcadan bilirsiniz ki, Azərbaycan milləti bir bədbaxt millətdir. Bəli. Mən istəmirəm onu belə bədbaxt gündə görəm. İstəmirəm, mənim üçün ağırdır bu. Mən siz bəli miyə qədəşirsiniz, bədbaxt milləti, nasaz milləti? Bəli, mən istəmirəm o daimə bədbaxt qalsın. Mən hazırlaşıram. Riskin dərəcəsində də səbirlikdir. Sözsüz. Yola çıxanda insan bilməlidir hansı riskə gedir. İlk daşı atmaq səlahiyyəti. İncildə belə bir müddət var. İlk daşı kim atır? Və belə baxanda adamın əli daşı atmağa qalxmır. Bəli. Siz hesab edirsinizmi ki, ilk daşı atma səlahiyyəti var sizdə? Yox. Siz deyin əzədə tutursunuz. Daşı mən kimi atmalıyam? Yox. Gəlin, bundan fikirləşək. İncildə ayrı cür yazılıb. Gəlin, düşünək, bu ilk daşını mən kimi atmalıyam? Mən ümumiyyətlə daş atmaq istəməzdim. İndiki vəziyyətdə. Amma sentyabr ayının 12-sində daş atdıq. Niyə? Mitingi dağıdırdılar və dəzədi. Polis. Bəli. Mən onun adını Vətəndaş Qalaq mübarizəsi adlandırıram. Niyə görə? Sentyabr ayının 12-sində yadınıza salın. Çox gözəl yadımdadır. Yadınızda daş. Bəli, çox gözəl yadımdadır. Mən ona görə soruşuram. Siz bunu məhz... Sizin mənə konkret Lale Çövkə tacib atmıb bu daş. Hər halda sizin yerləşdiyiniz düşərgədən atıldı bu daş. Bu sentyabr 12-si sindromu yəqin ki, cəmatın yadımızın bilə çıxır. Onda gəlin 8 noyabr sindromu da yadımıza salaq. Salaq.
yadındadır. 7 noyabr sindromunda yadınıza salaq. Həmin ümumiləşdirirəm, sual verirəm. İlk daşı atmaq səlahiyyəti. O ilk daş idi. 8 noyabrdakı yox. Mən daşdan danışıram. O ilk daş idi mi? Yox, ilk daşı ümumiyyətlə atıb qabil tabilə. Əgər adəm deyəmirəm, vaxtında qayıtsa. Gəlin danışaq ilk daşdan. Kim atır, necə atır və kim başlayır? Dövlət başçısı xalqın müsbət nümunəsi olmalıdır. Əgər dirijor orkestra analiz verirsə, dövlət başçısı öz xalqına davranış analizini verir, davranış tərzinin analizini. Siz baxın, 5 il müddətində müxalifətə nə qədər mənəvi təzyiqlər olundu, hətta mənəvi terror olundu. Gəlin konkretləşək, konkretləşdirək bu məsələni. Müxalifət nədir? Müxalifət düşman deyil. Gəlin danışaqdır. Ayrı gün düşünən bir insanlardılar. Onlar tənqid də eləyə bilərlər sizi, təqdir də eləyə bilərlər sizə. Amma sizdən fərqli düşünürlər, düzdürmü? Bəli. Niyə görə gərək müxalifətlə iqtidarın arasında düşmançılıq münasibətləri yaranıydı? Bunu kim başladı və nə üçün başladı? Və niyə görə bu xalqa lazım idi? İndiki vəziyyətdə. Mən soruşuram sizdə. Bu daş, bələ bu təmən bu daşdır. Amma daş birinci o tərəfdən atıldı. Və icazə verildi ki, buyurun, gedin. Bu müxalifətdir. Necə bacarırsınız, necə bacarırsınız? Onu əzin. Onu əzmini qırın. Onu təhqir eləyin. Onu söyün. Mən sizə açığı deyim. Mən ömrümdə düşünməzdim, həyatımda düşünməzdim ki, iqtidar yönlü və iqtidar qəzetlər o səviyyədə təhqir, hətta bağışlayın, üzr istəyirəm sizdən, küçə söyüşü ilə öz vətəndaşları ilə danışa bilər. Bu dəhşətdir. Mən bir dəfə İqtidar Yönlü qəzetdə 17 dənə küçə söhüşü saydım. 17 dənə. Həmən o sovet vaxtı, bəyənmədiyimiz sovet vaxtı, hər bir bu söhüşün küçədə kimsə desəydi, 15 sutka deməli həbs edilirdi o adam. Bir günlər İqtidar Yönlü qəzet öz vətəndaşlarını küçə söhüşünə söhür. Bu artıq nədir? Bu artıq nə deməkdir? Daş budur. Daş bundan başlandı. Və gəlin, baxaq, nədən o başlanır ağız? Bu qədər düşmançılıq obrazı yaratmazlar. Bir günlər Azərbaycanın mən sizə beyaqları sadaladım, bu qədər problemi var. Və bu problemlərin həlli üçün bir yol lazımdır. O yol da milli barışıqdan gelir. Milli barışıq olmayan yerdə, vətəndaşlıq həmrəliyi olmayan yerdə bu problemlərin heç birini həll etmək mümkün deyil. Bunu başa düşmək lazım. 1992-ci il mart ayının 6-sında Ayaz Mütəllibov istifaya göndərildi. Bəli. Mən onu həmişə bu şəkildə təqdim edirəm. Onun istifası zorla alındı. Bəli. Güc tətbiq eləyən müxalifət oldu. Bəli. 93-cü ildə güclə hakimiyyət dəyişdirildi. Əbülfəz Elçi bəy yıxıldı. Bəli. Və axtarsa bu daşın kökü gedib çıxır, yenə də Azərbaycanda müxalifə iqtidar münasibətlərinin formalaşmasında bir qayda olaraq zor yolunu tutan adamların babalına, vicdanına. Yəni bu cür araşdırmalara ara bir adamın baxmağı gəlir. Siz elə bilirsiniz ki, mən o hadisələrə də müsbət yanaşıram. Mən mənfi yanaşıram o hadisələrə. Mənim belə hadisələrə bir mənalı mənfidir. Təbiətin beş başlanğıcının təbiəti barədə dəyişən və tabi olanın funksiyalarından danışmadıq. Dəyişən və tabi olan mənim aləmimdə cəmiyyətdir. Aşağı və yuxarı. Dəyişən və tabi olan iti olmalıdır. Amma nə üçünsə bizim cəmiyyət həm dəyişir, həm tabidir, həm də bu qədər kütdür. Bir filosof kimi bu sualı soruşuram sizdən. Niyə belədir bizim cəmiyyətimiz? Bu qədər dəyişir və tabi olur, eyni zamanda da bu qədər kütdür. Dəyişmək bu təbii prosesdir, dəyişməlidir. Dəyişməlidir.
ayrı cür ola bilməz. İnsanın baxışları değişir, onun da kütlənin də psixologiyası değişir, millətin də psixologiyası değişir. Bu vaxt axtaranda, axaranda biz baxsaq, bu həmişə mövcud olub tarixdə. Deməli, değişməlidir. Əgər siz kütlükdən danışırsınızsa, mən deməzdim ki, kütdür. Yox, mən bu sözü deməzdim. Amma hər bir millətin gərək müsbət nümunəsi olsun. Əgər millətin müsbət nümunəsi yoxdur, mən çağdaş dövrdən danışıram, müsbət nümunəsi yoxdursa, o doğrudan da iflasa uğraya bilər, deqradasiya uğraya bilər. Bu günlər əfsuslar olsun ki, bizim müsbət nümunələrimiz çox azdır, yox dərəcəsindədir. Amma millətin buna böyük bir ehtiyacı var, çox böyük ehtiyacı var. Və müsbət nümunə olan, əgər millətin bugünkü dövründə ali eşelonda oturanlar Azərbaycan milləti üçün müsbət etalon ola bilərlərsə, onda siz deyən olmazdı və bu xalq daha da, xalq çox istedadlı xalqdır, daha da yüksək zirvələrə qalxardı və inkişaf edərdi. Liftiniz yoxdur deyəsən? Yox. Neçə pilləkəni var binanın? Saymamışam. Ümumiyyətlə, siz hər şey belə, xüsusən saymaq məsələsində belə etnasıq yanaşırsınız? Bəli. Yox, mən pilləkənləri saymamışam. Bəli. Brodskini sevirsiniz? Sevirəm. Lift şeiri yazır zədi. Hansını deyirsiniz? Lift. Lift, bəli. Yazır zədi. Mən çox istəyirəm ki, çox istəyirəm ki, bu saat sizin yadınıza düşən, böyük Rus klasikləri, dəxli yoxdur Avropa klasikləri, Azərbaycan klasikləri. Onlardan birinin ucalıqla bağlı hansısa bir misrasını xatırlayasınız. Çünki mənim belə işimi bitirmək üçün lazımdır. Rus klasiki, Avropa klasiki, Azərbaycan klasiki. Yağın bəlkəm ovqatıma uyğun deyə bilərəm. Hər kəndə mən xoşlamıram siyasətçi şiir deyəndə. Mən xoşlamıram. Xoşlayırsınız mı? Görmədim bir zərri xalis buteyi nasudidə. Mənəvi milləkə gördüm. Ləldə, yağqutidə. Fəqət insan olur görmək yalnız tabutidə. Bilməzən, varmı sədaqət aləmi lahutidə? Azmı fikrim, cümlə əcəz-i kəramət rəngidir. Bugünkü ovqatıma daha da yaxın bəlkən bu cümlələrdir. Səməd Mənsur. Bəli. Orada tabut sözü də var, iyi deyəsən. Bəli. Qəribədir, təhtəşul var. Brodskində lifti tabutla bağlı bir yazıdır. Bəli, mən onu görürsünüz Azərbaycandan dedim. Azərbaycan klasikindən. Çox sağ olun, təşəkkür edirəm.